Kerman müəllim də həm ailənizin dostudur belə deyək, ailəvi dostunuz. Dedi, biraz əvvəldə tanış olduq və gəl danış kriminal layihəsində də sizi görəcəyik Allahın köməkliyi ilə. Çünki biz bəyənirik və dəvət edirik. Allah canınızı sağ eləsin. Ağdamlısınız həmçinin. Qarabağlısınız. Təbii ki, Qarabağlı olduq. Deməli, istedadlı olmaq deməkdir. Doğrudan da belədir. Ötən gün demişəm, ləzzət elib Qarabağlıları. Dedim, uşaqları, körpələri seycah üstündə ağlayır. Doğrudan da seycah üstündə ağlayırlar, elə bilirsən seycah deyir. Şur üstündə yani, görürlər. Ay, sağ ol. Necəsiz Kerman mənim? Çox sağ olun, Allah razı olsun. Xoş gün. Adım əslində elə buradan deməyim yerinə düşər, bundan başlayayım. Adım çox adam Kerman deyəndə belə biraz importuna ad kimi importuna ad kimi görsən, amma əslində sırf Azərbaycan sözüdür. Sözün kökü ki ermandır. Odlar ölkəsinin kişi vətəndaşı demək sözün mənası. Qədim Azərbaycan dilində ki od Yunan dilində ki od deməkdir. Od erman sözünün yəni yunanlaşmış formasıdır ki erman. Yəni dilimizdə bu gün Azərbaycanda Kerman da var, German da var, adlar sizdə Cinandır da e olduğuna görə vurğuna çaşır insanlar German müəllim deyir, hə? E-yə görə, German müəllim. Müəllim biraz düşmür, çünki mən apini qutarmamışam. Yəni müəllim... Xoşlamırsınız sizə müəllim deyəndə. Hələ 60 yaşım var, amma öyrənirəm hələ. Hələ öyrənirsiniz. Çalışıram öyrənim, hər gün nələrsə öyrənim. Qəbirə qədər öyrənmək deyil. Bəli, yəni elə mən həmişə öyrənməyə çalışmışam. Yəni bu yaşa qədər 3000-dən artıq kitab oxumuşam. Çap olunanım 19-dur, çapa hazırlananda bir 10-a yaxın kitabım var. İnşallah yavaş yavaş onlar da çapdan çıxar, amma mövzudan uzaqlaşmayaq. Bugün Rəhmanın qonağıyıq. Yəni, Azərbaycan üçün, Azərbaycanlılar üçün, Azərbaycandan qıraqda yaşayan Azərbaycanlılar üçün populyar bir musiqiçi, Azərbaycan musiqilərinin xalq, əlal xüsusda xalq musiqilərinin mahir ifaçısı və o mahnıları tamaşaçılara, dinləyicilərə sevdirən böyük bir sənətkardır. Mənim üçün Rəhmandır. 39 ildir. Tələbəlik illərindən başlayan dostluğumuz bu gün də davam eləyir. Son 30 ilin, yəni Ağdamın işğalından sonra tən yarısını 15 ilin mən qürbət yerlərdə didərgin həyatı yaşamışam da belə yəni o qaşqın sözündən mənim zəhrəm məcburi köçkün. Qaçır, heç məcburi köçkün də deyiləm. Sadəcə o çox statusum da yoxdur. Yəni amma yəni didərgin həyatı yaşamışam, Rusiya dövlətində, Qazaxıstanda, İsraildə uzun müddət yaşamışam. Buna baxmayaraq dostluğumuz daima davam edib. Dostluğun rejimi də olmur, gecəsi gündüzü olmur, saatı olmur. Yəni biz Rəhmanla belə dostluqdur, hər hansı bir vaxtda gecənin yarısı olsun, səhərə yaxın olsun bir-birimizi narahat eləyə bilərik. Yəni onun narahatlıq, dostluq budur da. Seyirəmərik və o bir də deyirlər ki, o falan kəsin umacağı var. Bəli, bizim bir-birimizə umacağımız. Uman olur. Yerdən küsərlər deyir. Umacağımız olub, umacağımız dostluqda sədaqət olub, mehribanlıq olub, dara düşəndə bir-birimizə əl uzatmağımız, kömək eləməyimiz, ayına yetişməyimiz elə bizim bir-birimizdən umacağımız olub və heç küsdüyümüz olmuyor. Heç vaxt umacağımızı biz yanıltmamışıq. Eşq olsun. Ağdamlısınız, davam edəcək və bu qədər mütaliə var, təbii ki, məlumat var. Ağdam haqqında geniş məlumatınız var. Bəli. Tacir Şahmalıoğlu ilə necədir münasibətiniz? Tacir Şahmalıoğlu ilə çox yaxşı. Bir məktəbdə oxumuşuq. Tacir Şahmalı onun böyük bacısı. Mən bir sinifdə oxuyuram, mənim balaca bacımdan o bir sinifdə oxuyubdur. Maraqlı. Yəni Taciri 7 yaşından tanıyıram mən. Yəni 7 yaşından. Mən də Qarabağ bülbüllərinin samurun üzvü olmuşam. Gətirim ora çıxardım ki, yəni Tacir yəni, doğrudan da 13 yaşında baxıb hətta 11 deyir. İlhamlana bilərdim. Yəni o mübahisəli söhbətdir. Mən bunu ilk dəfə mən çıxartmışam, yeri gəlmişəm. Mən deyim onu və bunu sırf ürəklə deyirəm. Tacir də məni yaxşı tanıyır, xətrimi istəyir, mən də onun xətrini istəyirəm. O improvizasiya sırf Murad müəllimə məxsusdur. Murad müəllimə. Murad Rzayevə məxsusdur. Yəni Tacir elə buradan efirdən deyirəm ki, gələn həftə orada qonaqlıq yeri gəlmişəm. Tacir inşallah Tacir ki sözün demiş və öz yolu olan sənətini ilə bir təzə cığır açan, yol açan, davamçıları olan böyük bir sənətkardır. Hansı da bir kiçik musiqi parçasının improvizasiyaya görə heç o mübahisəyə dəyməz. Bu da... Yəni mən bunu mübahisə üçün demirəm ki, Tacir də yəqin ki, mənlə mübahisə eləməz. Tacir çox bir yaxda dedim. Çünki siz məlumatlısınız daha sahibi, geniş. Öz yolu olan, yəni mən Ağdamın, üzr istəyirəm, Ağdamın və bəzən canlı ensiklopediyası deyirlər. Yəni bəli, Ağdamda tanımadığım adam çox azdır. Və 19 kitabın çoxunda 7 ciltlik qeyb olmuş şəhərin, Oyaq Yaddaşı adlanan 7 ciltlik kitabım var. Və
davamı da kitabın yazılır. Adı özü danışır. Hə, yəni qeyb olmuş şəhərin oya xəddaşı, yəni orada şəhid 200 dən artıq şəhidlərimizdən yazmışam, qəhrəmanlarımızdan yazmışam, qazilərdən yazmışam. O cümlədən də Ağdamın tanınmış adamları və tacir haqqında da var, Qarabağ bülbüllərinin başqa üzvləri haqqında da var. Murad müəllim haqqında bircə cümlə ilə deyim, bir söz deyim. Yəni Ağdamda 70-ci illərdə küçələrdən keçəndə hər həyətdən bir avaz gəlirdi. İçim ən qarışıq. Çıxıb ağacın başında bir həyətin yanına keçirdin, kimsə Qədir Rüstəmovu yamsılayır, sonra bülbüllər oxur. O biri həyətdən Arif baba, sənsiz eşuq, mənim xoşgüzaranım yoxdur. Onu yamsılır və o vaxtı Səxavətin mahnısının və başqa xanəndələrin mahnısının Murad müəllimin çox böyük xidməti oldu ki, həmin o ağacın başındakı uşaqları düşürdü, böyük səhnələrə, böyük səhnələrə çıxardı. Amma bir o cümlədən də tacir, mən, Aygün Bayramova, Aygün Bayramova da bəli, və sairə, Nəzakət Teymurova, hamısı, yəni Murad müəllim mövzudan bir az uzaqlaşmış. Amma yenə deyirəm, tacir öz sözünü demiş ki, özdə yol açmış fərqli bir ifaçıdır. Bunu da insan olaraq da çox gözəl insandır. Tacir bunu 11 yaşında eləyə bilməz. Bunu tacir eləyib. Xeyr, o fikir doğrudur. Bunu tacir eləyib. Necə eləyəmək? Amma Murad Rzayevin Murad Rzayev də baxa-baxa. Yəni başlıq vermək. Bu mövzunu bircə cümlə ilə yekunlaşdırım ki, illər keçəcək. 10 il, 20 il, 50 il, 100 il, 200 il. Murad Rzayevin adı ola bilər ki, yaddaşlardan silinəcək. Amma tacirin ifası qalacaq və qulaq asan hamısı deyəcək ki, tacir Şahmalı olur. Cərman müəllim, ustadına kən baxan nə olar? Ustadına kən baxan deyirlər gözlərinə qan damır, amma heylə də demir. Çox heylə, konkret də qoymur. Mən bu kişidən söz alana kimi mənim kimi gələcək. Yox, sözlərində söz almaq mən həqiqəti deyirəm. Mən bir kitabımda bir haşiyə çıxım, elə bu sözün qüvvəti kimi də. Mənim bir kitabım var, Əzbər Küçəsi Evəlliyyədir kitabına da. Ağdamdakı ünvanımızı kitaba qoymuşam. Bu Ağdamın məşhur tanınan dəlisi, ağıllısı, alimi, sənət adamı. Hamısını yazmışam. Tək bəzəkli, qalstuklu adamlar yox. Dəlilərindən də yazmışam. Özdə kimi nətər var? Bir nəfər dedi mənim atamdır. O şəcərə sayılırdı, o da sizin yazdığınız bir növ. Yox, bir növ belə... Bir növ gedə çıxırdı, kiməsə... Və həm də elə bil bir bənddə yazmışam ki, tutaq ki, Rəhman haqqında 54-cü səhifədə. Yox, bəndləri nömrələmişəm, 54. Arxanı açırsın, gördür, Rəhman haqqında 50 ildən, 10 ildən, 20 ildən sonra bu Rəhman kim olub, Nadir kim olub, German kim olub, orada görülür. Və bir nəfər dedi ki, mənim atamı da sal o kitaba. Dedim, nə yazın? Atanı, dedim, yaxşısını da yazacağım, pisin də. Dedi, pisinə nə yazsam? Mən də bildim ki, mən çox şey bilirəm axı. Danışmadığıma baxmayın. Çox şey bilirəm. Dedim, filan şey. Dedi, başın xarabdır, elə şey kitaba yazarlar. Dedim, valla mən kitab yazıram ki, oxuyan desin ki, sağ ol, Allah tənə rəhmət edin. Yazmıram ki, oxuyan desin ki, yalancının atasının. Yəni, belə, ona görə də həqiqət-həqiqətdir. Kitab da gərək adama bir hörmət gətirsin. Ona görə hər şeyi gözləmək lazımdır. Yəni, kimin ətərbi? Özümü də yəni, orada yazmışam ki, tez özümlə çıxanam, söhüşçüləm, filanam. Amma tez də soyuram, mübahisə elədiyim adamın könlünü ala bilirəm. Yəni, bilmədiyim lətifə yoxdur, çoxlu ibrətamizdir, hekayətlər bilirəm filan.